El-Mücadelə Mübahasə edən qadın surəsi Mərhəmətli və Rəhimlə Allahın adı ilə Əri barəsində səninlə mübahisə edən və Allaha şikayət edən qadının sözünü Allah eşitdi. Allah sizin söhbətinizi eşidir. Həqiqətən Allah eşidəndir görəmdir. Sizlərdən öz qadınlarını anıya bənzədərək özlərinə haram edənlərin zövqcələri onların anaları deyillər. Anaları ancaq onları doğmuş qadınlardır. Onlar yaramaz və yalan söz danışıırlar. Şübhəsiz ki, Allah əff edəndir. Bağışlayandır. Qadınlarını anıya bənzədərək özlərinə haram edib, sonra sözlərini geri götürənlər onlarla yaxınlıq etməzdən əvvəl bir kölə azad etməlidilər. Bu sizə verilən öyüd nəsihətdir. Allah nə etdiklərimizdən xaberdardır. Buna imkan tapa bilməyən kəs qadını ilə yaxınlıq etməzdən əvvəl 2 ay ardıcıl oruç tutmalıdır. Buna gücü çatmayan kimsə 60 yoxsulu yedirtməlidir. Bu sizin Allah'a və onun elçisinə iman gətirməniz üçündür. Bunlar Allah'ın hüdudlarıdır. Kafirlər isə ağrılı acılı bir əzab gözləyir. Allah'a və onun elçisinə qarşı çıxanlar Özlərindən əvvəlkilərin alçaldıqları kimi alçaldılacaqlar. Biz artıq açıq-aydın ayələr nazil etdik. Kafirləri alçaldıcı bir əzab gözləyir. O gün Allah onların hamısını dirildəcək və etdikləri əməlləri onlara xəbər verəcəkdir. Allah onları hesaba almışdır. Onlar isə etdiklərini unutmuşlar. Allah hər şeyə şahittir. Məgər Allahın göylərdə və yerdə olan hər şeyi bildiyini görmürsən? 3 nəfərin arasında gedən elə bir xəlvəti söhbət yoxdur ki, onların 4-cüsü, 5-nəfərin də 6-ncüsü o olmasın. İstər bundan az, istərsə də çox olsunlar. Harada olursa olsunlar Allah onların yanındadır. Sonra qiyamət günü onlara nə etdiklərini xəbər verəcəkdir. Allah hər şeyi bilir. Gizli söhbət qadağan ediləndən sonra yenə də qadağan olunmuş əmələ qayıdıb günah, düşmənçilik və peyğəmbərə qarşı çıxmaq barədə Öz aralarında xısın xısın danışanları görmədinmi? Onlar sənin yanına gəldikdə səni Allahın salamladığı kimi salamlamır və öz özlərinə "Bəs niyə Allah bizi dediklərimizə görə cəzalandırmır?" deyirlər. Cəhənnəm onlara yetər. Onlar orada yanacaqlar. Ora necə də pis dönüş yeridir. Ey iman gətirənlər gizli danışdığınız zaman günah, düşmənçilik və peyğəmbərə qarşı çıxmaq barədə danışmayın. Yaxşı işlər və Allahdan qorxmaq barədə danışın. Hüzuruna toplanılacağınız Allahdan qorxun. Gizli söhbətlər iman gətirənləri kədərləndirməyə çalışan şeytandandır. Amma Allah'ın izni olmadıqca o onlara heç bir zərər yetirə bilməz. Qoy möminlər Allah'a təvəkkül etsinlər. Ey iman gətirənlər! Sizə məclislərdə yer verin deyildikdə yer verin ki, Allah da sizə geniş yer versin. Həbələ sizə qalxın deyildikdə qalxın ki, Allah da sizdən iman gətirənlərin və özlərinə ilm verilmiş kimsələrin dərəcələrini ucaqtsın. Allah nə etdiklərinizdən xəbərdardır. Ey iman gətirənlər! Peyğəmbərlə gizli söhbət edəcəyiniz zaman bu söhbətinizdən əvvəl sədaqə verin. Bu sizin üçün daha xeyirli və daha pakdır. Əgər bir şey tapmasanız, bilin ki, Allah bağışlayandır, rəhimlidir. Məyər siz gizli söhbətinizdən əvvəl sədaqə verməkdən qorxdunuzmu? Əgər siz bunu etməmisinizsə və Allah da tövbənizi qəbul edibsə, onda namaz qılıb zəkat verin. Allaha və onun elçisinə itəyat edin. Allah nə etdiklərinizdən xəbərdardır. Məyyar sən Allahın qəzəbləndiyi adamlarla dostluq edənləri görmədinmi? Onlar nə sizdəndilər, nə də onlardan. Onlar bilə-bilə yalandan and içirlər. Allah onlar üçün şiddətli bir əzab hazırlamışdır. Onların etdiyi əməllər necə də pisdir. Onlar andlarını özlərinə sifər edib insanları Allah yolundan döndərdilər. Onları alçaldıcı bir əzab gözləyir. Allah'a qarşı nə malları, nə də övladları onlara heç bir fayda verə bilməyəcək. Onlar cəhənnəm sakinləridir və orada əbədi qalacaqlar. Allah onların hamısını dirildəcəyi gün onlar sizə and içdikləri kimi ona da and içəcək və nə isə əldə etdiklərini guman edəcəklər. Əslində onlar əsl yalançılardır. Şeytan onları üstələmiş və Allahı zikr etməyi onlara unudturmuşdur. Onlar şeytanın firqəsindəndlər. Şübhə yoxdur ki, şeytanın firqəsindəkilər ziyanə uğrayanlardır. Məhz Allaha və onun elçisinə qarşı çıxanlar ən zəlil kimsələr arasında olacaqlar. Allah əzəldən belə yazmışdır. Mən və elçilərim hökmən qalib gələcəyik. Həqiqətən Allah quvvətlidir, qüdrətlidir. Allah'a və axirət gününə iman gətirən elə bir cemaat tapa bilməzsən ki, onlar Allah'a və onun elçisinə düşmən olanlarla öz ataları, oğulları, qardaşları, qohum əqrəbələri olsalar belə dostluq etsinlər. Allah onların qəlbinə iman salmış və onları öz tərəfindən bir ruhla dəstəkləmişdir. Allah onları Ağacları altından çaylar axan cənnət bağlarına daxil edəcəkdir. Onlar orada əbədi qalacaqlar. Allah onlardan razıdır. Onlar da Allahdan razıdılar. Onlar Allahın firqəsidirlər. Həqiqətən məhs Allahın firqəsi nicat tapanlardır.